eğlenceler edir her şeyin en güzelini. Sizlere gülüşüp baş ederiz biz. Sizin karşınızda komedi kana. Edire gayrı komedi kana. Sponsorumuz Predo məhsullarıdır. Predo məhsulları həqiqətən də çox keyfiyyətlidir. Keyfiyyətli olması ilə yanaşı bir o qədər də sərfəlidir. Hələ bir özəlliyi də var ki, lap möhtəşəm. Sadəcə zəng edirsiniz və ya mesaj yazırsınız, düz qapınıza qədər ödənişsiz şəkildə çatdırılır. Yuyucu tozları, qabyan şampunları, gelləri, uşaq şampunları, maye sabunları, nəm salfetləri, hamının bilib istifadə etdiyi o məşhur əmici yumuşaq uşaq bezləri. Bu məhsulların keyfiyyəti ilə yaxından tanış olun. Xüsusi sponsorumuz Bizon'dur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevrilməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Nizami rayonu Mehdi Abbasov küçəsi 13D ünvanda yeni açacaq kitab ofisiyat mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Buyurun kitab ofisiyata. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günə baxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsaslı iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Uşaq sahibi olmaq istəyən ailələrə şad xəbərimiz var. Türkiyədən xüsusi olaraq dəvət olunmuş məşhur həkim professor doktor Cihangir Mutlu Ercan Liv Bona Dea Hospital Sonsuzluq Mərkəzində riskli hamiləliklər, ginekoloji əməliyyatlar, sonsuzluğun müalicəsi, yumurta dondurma, embriyon dondurma, polikistik over, ginekoloji xəstəliklər, uşaqlıq yolunun əməliyyatı, azoospermiya, endoskopik cərrahiyyə, yumurtalıq kistaları, qadınlarda fertilliyin qorunması və bu prosedurları həyata keçirir. Sponsorumuz Şəxsi Avto Ehtiyat hissəsi mağazalarıdır. Şəxsi Avto Ehtiyat hissələrinin sayca 18-ci mağazası olan Çobanzadə filialı artıq xidmətinizdədir. Şəxsinin bu yeni filialı digər mağazalarda olduğu kimi Almanya, Amerika, Yaponiya və Koreya avtomobil ehtiyat hissələrinin satışını həyata keçirir. Həmçinin sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Yeni mağaza Bəkir Çobanzadə küçəsi 19 ünvanında yerləşir. Şəxsi, illərin təcrübəsi. Gəlin. Gəl, ana, yavaş. Yavaş, yavaş, evə gəl. Gəl, gələ, yavaş, yavaş. Tələsin, hədə qalın. Qorxuram, qorxuram, qorxuram. Fikir versən, ikimiz də eyni gəzirik. Amma sən mənlə yaxşı görsənsən. Gəl, ana. Salam, mələküm. Salam, salam. Doktor, bu şaqqıltı terapiya buradır. Bəli, bəli. Kimi şaqqıldadacaq? Valla, doktor, pul olaraq şaqqıldayan mənə. Amma sümü, anamın sümü şaqqılacaq. Adı deyin, adı. Adı Gülsüm. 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 Anamızın adı? Bunun özünü şaqqılatmaq lazım səhəməz. Hay doktor, anamın adı Gülsüm. Mənə ne eləyirsən ki? Mən. Səv, səv, səv. Qadan qalım, qorxuram. Ha, qorma, dana başı. Qorxuram. Qorma, nədən qorxsan ki? Qoca adamam, bir dəfə şaqqılatsa əlində qalacaq. Narahat olma, ana. Sənə deyəm, bu o qədər xeyri şeydir, bax, bütün boyun, bax, çin, fəqərə əlli, hamısını yığışdırır. Özə sənə deyəm ki, bu adamı sındırandan sonra sümürlərin, adamın boyun uzanır. Mənim bir iş yoldaşım var, dədəsini gətmişdir. Dədəsi bazı bir kişidir. Gətdim bu yana, o kişini dağıtışdırdı, ora, bura, ora, bura, ora, bura, kişin oldu boyu 1.90. Heçsən, heç demək kişi 60-ci yığılıb gəzirmiş belə. Qadanalım, bu yaşdan sonra boyun eynirəm, gözəllik yarışmasına getməyəcəm, qorxuram. Ya, ana, elə demə, nə bax, görsən boyun balacaqdır, qəndə əlincə adımır, gəlin də səhə qənd vermir, çay qəndsiz çıxsən. Qadanalım, mənim sümüklərim boşalıb, bir qoca arvadam. Bax, o gün elə adicə bir dənə nəvəmi atıb tutmaq istədim, atdım çiğnim çıxdı. Hə, nə olur. Uşaq da ediyir, hə.
Tab, mən öz çiğnimin hayında qaldım, uşaq ağzı üstə milləndi yerə. Ha, mən də deyirəm, bu uşaq neçə gündür? Bütün dünyanın, o şəhərlərin paytaxtdan hamısını əzbər deyir bir-bir. Asıb da, baş geri deyib, klapan nəsə asılıb burada. Beyində ola bilər. Otur. Qadanalım, doktor, qorxuram iş. Hə, qorxma da, ana, nədən qorxsan bu? Anam, qorxma, ölümlü timli dünyadır. Gəl, bana, zahmet edin, qol seçin. Girişin əla idi. Yeni bir də qol seçin. Biz siz qol seçin. Narahat olun, biz siz, biz təzə deyirik. Düzdür, biz, bizim ölkədə bu təzə başlayır. Aha. Amma təzə deyil. Mən özüm Yaponiyada 5 il, Yaponiyada bu terapiyayla məşğul olmuşum. Şaqqaşırıq. Onunla biz... Oradan bura şaqqılada şaqqılada gəlib. Bax, 6 il biz orada olmuş. Ondan sonra biz təzdən, bizi ezama etəndə Yaponiyada 7 il biz orada olmuş məşğul. Sonra təzdən biz Yaponiyada onun 8 ildə orada onun terapiyasını keçmişik. Sən Yaponiyadan çıxmadın, nədə otur, xəbərim var. Onun şəhərlərindən çoxdur bu terapiya, yəni. Şəhərlərindən. Bizim müştərilər çoxdur. Elə adam var ki, iki ay sər-ha-sər gəlib. Sər-ha-sər. Görsəm, xeyrin görüb gəlib, də xeyrin görüb. Amma qadan alım, Yaponlar cin kimi şeydirlər. Mən qoca arvadam, ölüb qalaram əlimdə. Narahatım, yenə mənim yanıma gələn çoxdur. Düzdür, Akif adına bir kişiydi. Düzdür, indi o haqq dünyasına qoşub. Qadan alım, o şaqqıltıdan getdi. Yox, o terapiyadan çıxdı, yolu keçəndə onu kamaz şaqqıldı. Yox, o bizdə olmadı. Pis bir şeylə fikirləşmək, şaqqıltıdan kim ölüb? O qavırsanlığı gəlir, orada yazın hazır ki, bu kişi şaqqıltıdan getdi. Olmur, eylə. Yer yerim, anam, ölümlü timli dünyadır. Hər şey olub, bəli. Bax, görsən, onu da belə yavaş-yavaş, görsən ağır verdi, qışqırdım, saxla əli, yaxşı qadan alım. Ölümlü timli dünyadır. Girişi o qədər pozitiv verir ki, adam ölü şaqır. Sən öl, bu məni qışqırdacaq. Narahat olma, narahat olma, narahat olma. Narahat olma. Doktor. Bəli. Qadan alım, ehtiyatım. Narahat olma. Bəli, bəli, işte. Bu kremdə elə bir düyüm var. Kiplərəm narahat olma, da. Kiplərəm narahat olma, da bura. Ay, da. Ay, o. Qadan alım, bir kremdə bunu. Yaxşı, ha? Ata, deyirəm, narahat olma, da burada yamalım. Buradan. Ata, ata. Salam, salam, eləşim. Sağ ol. Doktor, necəsiniz? Nə var? İlk dəfədir gəlir. Biraz həyəcanlı. Biraz dəstək olsanız yaxşı olardı. Sağ ol. Ay oğul. Ay oğul, qurban olum sənə. Narahat olma. Mən belə şeyləri belə bilmirəm. Mən, bax, mənim astraxandrozum mən incidəndə, mən gedirəm bu naftalana, orada malizamı alıram, düzəlirəm, oradan dımbır kimi. Ay sağ ol. Sən zəni gəl, gedər oğlum. Qulaq asla, qulaq asla. Oğlum, buradan. Yox, qulaq asla, sən oraya hər il gedirsən, düzü. Bir dəfə də bunu yoxlada, bir dənə günlü var, sən də şaqqıldasın, gedək. Günlü var. Oğlum, sənə qurban olun. Bax, sən, bax, qabağda toyum var. Buraların sünnət toyu var. Bunları görməyim mən. Narahat olmadı. Sinər boynum zadım, qalar onun əlində. Xoşuna gəlməsə gedək, razıyam. Xoşuna gəlməsə gedək, doktor. Qorxursunuz? Qorxursunuz? Həyə, mən... Bitti, hay! O gəlməsin, o gəlməsin, qoyaq. Ar-aradan, ar-aradan. Ölümlü timli dünyada onu sizə. Narahat olun. Onda oğlum, gəbəli. Mən neçə nəfər var, neçə nəfər? Məsələn, gəlir mənim yanıma. Mən, bax, sizin kimi həyəcanlanan çoxdur. Gəlir, onun simirləri, mən şaqqaşır, şaqqaşır, tak qıdırı, tuk qıdırıq. Yerlər var da. Dovşan kimi tullana-tullana gedir. Dovşan kimi? Bəli. Narahat. Amma o demək deyir ki, dovşan kimi tullanırsın. Onun sesim sizindir. Adam balası kimi də gedə bilərsiniz dovşan balası kimi də. Oğlum, gəbəl eləyək. Anam, önümlü günlük dünyadır. Sən caban oğlansın. Gəl onda, birinci sənə elə şaqqıldatsın. Görüm, nə təri olur bu. Sən canın sulıdır, məndən cavansın. Ondan sonra mən uzanarım. Mənim ehtiyacım yoxdur, ayata. Mən caban adamam, mənim nə ehtiyacım var? Mən də sənin yaşına gələrim, inşallah onu mən də gələrim. Deyirəm, narahat olmadan buradayım da. Onda belə gəl. Sən Məlik. Hala, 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 gözün aydın olsun. Dedim, maşını burada saxla, hala. 20 maş şaqqıldatdılar. Mən də şaqqıldatdılar, düzdür. Maşını saxlamaq da yer taban bir yer. İndi uzan, sən də şaqqıldatsan, sıxar gedək. Zəhmət alınmısa, həkim olmayın. Bir dələ üzr istəyirəm, həkim. Buyur. Bu bacın da yəqin boynu şaqqıldadırsınız, hə? Bəli. Qorxuram. Qoyun, mən uzaqdan bir bacıya baxım. Bəli. Ondan sonra biz qərar verərik. Nə yapalım? Buradayıq. Anam ne, bu laboratuvar sizən zatdır, verəcəm bunu qalara. Anam ne, mənim. Mən demədim. Yaxı, qardaş, onsuz da eləyəcək də bunu da. Yəni, əvvəl-axır eləməyib. Bəli. Biz də qıraqdan baxırıq da. Ana, narahat olma. Bax, bu quzaqda gəldi, sən özün gəzə-gəzə gəldim. Sən sən sümün möhkəm. Gəzə-gəzə gəldim mi, gəzə-gəzə gedəcəm mi? Narahat olma, narahat olma. Görüşürüz. Uy, toşqanı tutdu, bax, bu nə, bax, elə bir daş asılım oradan, daş asılım. Bax, Bibicam, hiss olun ki, özünüzü gücə çox salmışsınız. Uy, uy. Nə bax? Bax,
Anamdır. Anamdır, ha. Anan elden gelir ha. Anama hoştur. Sen neyin o lazımdır? Birazdan seninle meşgul olacak, narazı ol. Kadın alın, bak gel. O hala, o hala, ben bakıram, hala, o hala, o hala. Hadi imkan ver. Doktor, lazımsa ben çıkayım. Yok, narazı ol. Dedim, ben pisime gel, yapsın. Həkim sen de, həkim kimi bakıram sen, həkim. Ay doktor. Şu da olsa həkim. Görürsünüz, burada şişkalar var. Hə, o gəlinim mənə o şişkalara görə hər gecə banka qoyur kürəyimə, ta ölürəm mən ağrıdan. Bunu gəlin çıxartmayıb? O, kürəyimdə mi qalıb? Deyirəm, niyə gecə tikan üstündə yatmışam? Sən tikan üstündə yatmamsan, bildiyin bankanın üstündə yatmışsan, xəbərim var. Qanım da düşür, zəhli də qofmura. Ay, qadın alım, yavaş, qışqıldıyaram əlində qalaram, yavaş. Yavaş, yavaş, yavaş. Bax, gördüm qışqırıram, əlini saxla, yaxşı mı? Narat var. Hı. Görürsən mən, doktor, anamın tatılarına bax. Zamanlığı qırğın olub anamın. Atam rəhmətli tatı döyəni idi, tatı döyəni. Birinci proba anamda eləyirdi. Arvadın bədənin yazıq yüzüq eləyib. Gör nə yazıb bura, Toma. Toma abi sən nədir? Tanırım, onu məndən ayırma. Qadan alım, yavaş, yaxşı mı? Narahat ol. Narahat ol, man. Bir dedik. Götürün. Boş bırakın. Boş bırakın. Kodum açırız, kodum açın. Narahat, narahat. Kodum açın. Narahat, narahat. Narahat olma. Kodum açın. Aça, aça. Kodum açın. Kodum açın. Kodum açın. Bravo, bravo, bravo. Ayıp diye ata. Bu boyda budak benimle açtık ağaçta bak. Çok damaçlı ha. Narahat olma, değil mi? Narahat olma. Burada. Ay gönlüm sen bunun dini hesabı yok da. Aa onun eline geçsen bir sen adamı ne iner o? Doktor. Evet. Mamadan bir haber var. Öyle bir yıldırım şakılladı değil mi? Ya bu, bu manuel terapiyanın şakıltısıdır. O, ama bir tane başlı beçe yağışlar vardı. Bir tane bak. Ha yıldırım şakılladı. Bir tane bakın ben. Deyirəm, nara tutma, nara tutma. Deyirəm, nara, ayaq, nara bu nə həyəcandı, bu boyda, ayaq, ayaq. Çin, çin, Doktor, doktor, məndə... Dinlə, yaxınlaşma. Nara tutma, nara tutma, nara tutma. Buradayım, da oğlum buradadır, ayıq. Geç tərbədə. Görsən, xalanca ətə şakıldatdı, yünür var. Geç. Ha, geç. Doktor, sən deyən günəş çıxı, bu nə şakıldıydı bəs? Onda bunun şakıldısıdır, nara tutma. Ana, ana, yaxşısın. Ana. Ay ana. Ha bu Pavarotti kandırır ana. Ana yaxşısan. Ay ana. Yaxşısan sen bana bak. Ana. Ha bana bak. Ha bana doktor ne kadın sen bunu? Hocam bu terapiyadır. Terapi. Bu bir yere. Bu da bu dinzelir. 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 Vəli. Bence çarı tezen yapıştırırsan bu başı. Ha bir atomla maraqlı. Ha bir atomla maraqlı. Buradadır. Daha tam buradadır. Ne olur bir? Sen de doktor el elinde kalmasın parça. Yok, ben korkuzma, ben korkuzma. Ben korkuzma. Ana, çalış sakla, çalış sakla, boynu sakla. Yavaş yavaş, yavaş yavaş. Dur öyle, dur öyle. Dur öyle. Başını boş bırak. Başını boş bırak. Oğlan ya! Deyirəm, narahat olma, deyirəm. Koddam aşı deyirəm. Deyirəm, narahat olma. Ha, koddam aşı. Ha, elə olmayacaq, sən deyil olmayacaq, sən deyil olmayacaq, narahat olma. Ha, qurban olum, istəmirəm, ayaq ol. İstəmirəm, başına dönüm, istəmirəm, ayaq ol. O görürüm sana, həkimdən çox manyak oxuyur, arvadın. Qarışma da, ata, ata. Azərbaycanda tanınan həkim deyil, narahat olma, deyirəm. Ha, tanınan həkim olsaydı onun otağında bir sertifikatdan, mertifikatdan da olardı. Görürüm sana, o resmen adam öldürür, ay. Sən bana bak. Ne varsın? Yoksa, yoksa. Ata, ne var? Ne varsın? Ne arvadın başına? Ata. Manyak sensin. Ata. Benim narahat olun, bu dakika bu dinceli. Bir tane üzü istirahat. Sen bir adımda yakın gelsen bak. Koy, ben size subut edeyim sana. Doktor, siz harap bitirmiş, siz zahmet olmasa deyin atam diye alamıyor. Teknik üniversitenin maşın kağırması. Oğul! Bu gör haram kurtarıp, bunun elinden selama çıkma olmaz. Rahat olma deyirəm, buradayım da bir dənə.
Bu anam cevap vermir. Anam hardadır? Bu harda dincəlir belə? Ana, harda olsa gələcək, narahat ol. Qədər gələcək? Buna ne bu gəzir ha? Bu dəqiqə bu gəzir. Harda gəzir? Bilmirəm, mən də bilmirəm. Ha bilmirəm, nə demək göndərəndə demirsən hara? Ay ana. Başın sağlam. Harbadın başın sarbat elədin. Sənəm. Dəli, dəli. Bir dəqiqə. Bir dəqiqə, bıraxın da. Anamın başı bir sənlə o. Şey elə, o, nol yetdin skorus deyil. Birdən sıxalıb atırsan xalas doya. Buna bax. Səncə buna at birə, ya birə yazan ya. Ana. Bir dəqiqə. Kirəz də oynasalar, arvadın başı qopacaq. Mən deyirəm sənə. Ya gedər. Sən narahat olma deyirəm da. Kürküm arvad. Dəngə, dəngə. Ay, dədən o var. Məhəman. Bunun başı durmur yerində. Ha, məndən niyə soruşsan, mən də sənə soruşmalıyam da. Salamat başdan gəl, ver bu müsəyin yanında. Bir dəqiqə, narahat olma. Bu dəqiqə bu, çəmənliyə çıxır. Çəmənliyə çıxır. Çəmənliyə gəzir bu dəqiqə. Kimdən gəzir? Tək olar. Tək olar. Mən tək göndərmişəm. Ha, yox, denən qayıtsın, gəlsin. Mama, qayıt gəbəri, gəbəri. Dəyin. Qoy buras, qoy buras, gəlsin, gələr. Çəmənliyə gəzəm, mama. İbi. Ay, bibi, qanımı mənim üstümə tökmə. Doktor, deyirəm, bizim bu kişinin də çəməniyyat da. Mən yollama çəmənliyə. Mən yollama çəmənliyə. Narahat olma, narahat olma, narahat olma. Nə müştizə də olur, mənim reumatizmim var. Qoy gedin. Mən sizi dağa göndərəcəm. Dağa göndərəcəm. Dağa? Bəli. Narahat olma. Ay, şeyləm. Çox ay, şeyləm. Narahat olma, buradadır bu, bu dəqiqə gələcək. Mən də, nə olar, hansı dağa yollursansa, elə olar, yolu qısa olsun, tez qaydım. Ay, şeyləm. Narahat olma, narahat olma. Maman çəmənliyədədir. Gedirəm mən də. Dağ, dağ. Dağ, dağ. Etmirəm, nur yolluyur. Mama, narahat olmayın, orada kameralar var. Mama, mama, gördün, gəlir, qaç, yaxşı. Bir dən yuxuddursun. Xayş eləm sənə. Belini şaqqıldat, başqa istəmirəm, əşələ bana, xayş eləm. Araqı, bu manyak doğru. Üstümə niyə mirirsən? Üstümə xeyr ola. Ay, ay, ay. O səndə qırıldı, bunda qırıldı. Ayaqlarımla kontakt itirdim. Mama, sən şükürürsən, buna bax. Bir dənə, istəyirəm. Bir dənə, boş bıraxın anam. Boş bıraxın, boş bıraxın. Ah, nə qardın sən? Dəymə, qoç çəmənlikdə qalsın. Ha, bildim, mən gecə vaxtım, mənim mamamın çəmənində nə işi var? Dənə gəlsin. Ay, mama. Mama. Asaka. Qardaş, qurban olum, aç. Mənə bax, sən nə inəmək istəyirsən? Qardaş, bir fikir verdinə nə inəmək istəyirsən? Mənim özünüzü boş bıraxın. Bildim, mən bu... Boş bıraxın! Sən nə... Ay! Ah! Görərən düşdü! Nə? Omba bana düşdü! Ombam! Nə ombi? İçim dağıldı. Sən ol içimə nəsə düşdü. Sən elə mi aman? Dur, gəz, dur, gəz mi? Gözüm, gəz, gəz. Hapsələ, haç! Hapsələ! Mama, mama! Mən bədənim, mama. Saxlamıram ayaqlarım mən. Yaxşı, hə? Mama, belə gəzməkdən sələ çəmənlikdə qalsan, ya. Gəl. Bir dəqiqə. Ay, doktor! Ay! Oğlum! Oğlum! Ay! Baş bırak! Ay! Ay! Buradayım, buradayım! Buradayım! Ay! Buradayım! Bundan istəyirsən bu tərəbiyyədən mama üçün? Yox, elə qoy baş, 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 qoy çəməkdə qalsın.
Gördünüz mü hanım? Necesiniz? Bir de yeriyim. Gelemeyeceğim. Görürsünüz. Görürsünüz her şey yeriyim. Oğlum bunu istirdin. Çattın arzuya. Ama yakışık kavmet alınıp onu diyeyim. Kim? biz ikinci siyansa ne vakit gelir? Hoşumuza geldi. İkinci siyansın vaktin zahmet olması değil. Bizde her gün saat üçte. İşte. Bel. Gözleyeceğim ha. Nedim? Gidelim. Bundan sonra hiç kime kulağı asmayacağım. Ancak hekime. Hekim özü bilir. Kimi malize eder, kimi öldürer. Gidelim. Gel oğlum, gel. La la la. Atonda sümük boşluğu var idi. Bu sümükleri niye o kadar boşalttın ay doktor? Ya olabilsin. Biraz boşluğu var idi onun. Yani onun canında olmasaydı o öyle girmezdi. Ata! Ata! Benim o kişiden size bir tane terapi... Yok yok sen canım. Ben Mahmut Qaytar gece keçirir. İlan siyan ol, arabada ilan var çəmənlikdə. Onun ne işi var çəmənlikdə? Ah, kaçı kaldı. Bu gün ben olur bu. Hayır, gelip götürəcək o siyasətə. Mama, ay mama. Kimden ölürsən çəmənlikdə? Bunu gətirin də məsələn. Nə olacaq? Bu da kişi rəhməsin ha. Onu evet. Onu çevirdin. Boş. Özün boş bırak. Özünü boş bırak. Özünü boş bırak. Özünü boş bırak. Anağacan çıxardasın, anağacan sən. Özünü boş bırak. Özünü boş bırak. Demə. Mənim anı onu. Özünü boş bırak. Özünü boş bırak. Sarvat elədin, arvadın var. Her şeye hazır olmak lazımdır. Neye hazır olmak lazım? Neye hazır olmak lazımdır? Sen benim anamın başını ne verdin ha? Ne verdin benim anamın başını? Boş bırak özümü. Özümü boş bırak. Mama. Hansı çəmənlik desən mama? Mamanı da getirersem. Ay kişiyim. Neçə gündür mən yata bilmirəm. Niyə? Uşaq altını istadır, nə özü yatır, nə məni qoyur yatmağa. Arva, bu gündən sənin canın qutardı. Bax, Fredo baby. Keçirsən buna, bu bezdən sonra uşağın altı olur qupquru. Uşaq sənizə yatır, maşar maşar. Əla, bunu al getir də. Ver bura. Gedim uşaqda yatsın, mən də rahat yatım. Gecən xeyrə. Slavyanka suları komediyaxana komandası olaraq bizim gümrahlıq mənbəyimizdir. Çünki Gədəbəydəki təbii bulaqlardan yığılan Slavyanka suları minerallarla zəngin tərkibi səbəbiylə sizi gümrah tutur. Digər sulardan fərqli olaraq Slavyankanın mineral tərkibi qorunub saxlanılır. Slavyanka suları həm rahat içilir, həm də faydalıdır. Ölkəmizin hər bir ölkəsində, eləcə Bakı və Sumqayıt ərazisində evlərə çatdırılır. Slavyanka dağlardan birbaşa evinizə gələn təbii minerallı sudur. Burada amına bax, bizonsuz futbola baxırsa. Soyuqda bizon olar. Bizon 4 fəslin 4-ündə olar. Bəh, bləf, daima. Göy bizon, gücməndədir. Nanəli bizon. Qırmızı bizon. Sugar free, yəni şəkərsiz bizon. Bəh. Bizondan içdim, əhvalım düzəldi.
Sizin qadanızı qanara çıxırsınız, qadanızı. Bir dəqiqə səbirli olsun. Olmur da elək. Ha biz çıxa gedək, qurban olaram sənə. Eləmə də belə də. Yatırdım da evdə yatırdım. Ha bildim, elə sən sabaha can öpüşəyə. Öpüşdən düzəlmir bu yer. Sabaha qədər ehtiyac yoxdur. Burada ürsə bəzəyirik. Sən qadan qalaram. Bir dənə axırca bir dənə mahnı çalın, ondan sonra çıxır. Qanqarası Samirə cəmaət orada. Bildim, ey qardaş, sən. Öpüşüm. Ha bunu öpüşüm, mən nə qoydum. Ha qardaş, sən mənə bax saat 12-dən sən mənimsən bir dənə, bir dənə, bir dənə, bir dənə. Ha mən də canam, ey qardaş. Sən qadan qalaram. Bildim, ey saat 2-dür. Yenə saat 2-dür. Elə bir dənə, bir dənə deyirsən. Bu klarneti üfləmək üçün cigər lazımdır. Məndə bu da kompresordur bəcə. Gəl, sən boş ver, sən bizim nəsli tanımırsan da. Bizim nəslin yarısı muskatların üstündə çərdədilər. İndi iki dənə ağsaqqalımız qaldı, onlar da çərdə göndərmiş. Sənə qadın qalmış. Abi, bildim ya. Sən, hamısı baldı, ona bax, sənətkar. Öpürəm, öpürəm. Mən oradan, hələ oradan. Gəlmə. Qardaş, bana mən də sənə bax. Öpürəm, amma bu öpüşlə düzəlmir ya. Sən bizi başa gülsün. Bir də ona bax, bir də ona bax, yatı be. Vahi! Vahi! Ha, durğuz onu da, ha, durğuz onu yatı. Vay! Ha, çatdıq! Ha, çatdıq! Ona bak, ona bak. Elə bilə yolda evə gedirik, çatı bey, görürsən. Onun qadasını alaram, onun qadasını alaram. Yatım o, yatım o. Ben iki sakin yiyeyim. Sakin evimizi işin. Yola verin, bir tane axırıncı bir tane nəsə böyle yüngülvari bir tane dımbıldadın, sonra çıxacağım. Çok hak edeyim. Dimindən, mənə dimindən. Çalay da bir daha mahnı istir, çalay edey de. Halım yok de, ben bu qarmağı açıram, sonra bağlamağa halım yok de. Sen yorulun. Kardeş, yol belə eləy de, xayt edeyim senden. Mən bak, nağara şapalaqlamaqdan. Bir daha mənim əlimin içinə bax. Dərim yapışıb qalıb, nağara deşildi. Qutar da bəs. Sən əllərini öpüm, əllərini öpüm. Sən öpüşəyə, öpüşəyə. Bu öpüşə meyilli adam. Ya yaxşı daha ya vurulmaz ki. Mən sənə deyim, bağırda bizə pul verməyəcək. Yəni öpüşə yol səcək bizi ya bağırdı. Arada əlini yuda. Cadın oradan dartdım, çıxartdım. Ay qardaş, mən evdə uşaq gözləyir, ərim gözləyib. Dönə-dönə tapşırıb ki, 12 tamam evdə ol. Can bacı, sən mən sizi bıraxsam, orada sizi bıraxmayacaqlar da. Sizin qadanızı alıram. Çox xahiş edirəm. Hamısı içib lülpiyandılar. Nə axsaqqal içdilər, nə ağbıçə içdilər. Ancaq şeytanın sözünə oturdurlar. Sizin qadanızı alıram. Bir dənə yola verin, çıxarın. Həzə vələk də bir dənə. Amma mənim axırıncı deyil. Bir dənə çalar bu mənə öpə öpə mənə pişirə qoydu yer. Mənə bir dənə deyirəm. Bax, sonuncu deyil. Bir dənə mənə gəlsən, bir dənə olsa. Səndən bək danışacağım mən. Sənə qadan alıram, qadan alıram. Sonuncu mağını. Yünül var bir şeydir. Bir dənə verir. Meydanı bir dənə qızışdıraq. Altıncı verir nə deyir? Deyirəm 12 tamam evdə olmalıyam mən. Nə şu nə? Ərim gözləyir də. Bildim də, ərim gözləyir, ərim gözləyir. 12 kimi gözləyəm, 2 kimi də gözləyəm. Bir dənə yünül var, yünül var bir şey deyək. Meydana bak, meydana bak, meydana bak. Bir dənə verir yine, bir dənə far ver nə oradan. Döktü də. Sənə qadalarım, girəmirəm, ya girəmirəm, tapsanmışsınız, girəmirəm. Girə bilməzsən, girəsə ay 2-dür ya, 2-də girmək olur mənim mahnıyə qəyirdim. Sənə qadalarım, bir sənə belə səbir olun, yüngül var etdim burada. Ay yox, ona yüngül var, ay bax. Sən bax, bax, bax. Gədək, biz gədək, gək dur, dur, dur. Öpüşdük, öpüşdük. Sənə qadalarım, o sənə notum deyirəm, səbir olun, səbir olun. Götürərsən bunu, sənə qadalarım. Yola verin, gəl, yola verin, yola verin. Mənə bax, yığışım. Vay, vay. Vay! Dur da, dur da. Qay saxlayın, qay. Ha, çıxmışıq bəyəm, qay sağızı, mənə yığışdır. Dur, dur. Gönə girəm. Gedəndə bu dəfə qabaqda özüm oturacağım. Nə üçün? Arxada çubuqlar mənə mane olur. Sən cancı 4 dənə çubuq itirmişəm mən bu keçən ayda. Amma bir dənə oturmuram. Mən oturmuram. Mən bax çıxırıq buradan da. Bu çıxa gedə. Çıx, çıx, çıx. Çıx, çıx, çıx. Gedə, yavaş. Gəl, gəl, rey, rey. Alın! Yuxum da. Gəl, gəl, deyirəm, gəl, yavaş, gəl. Buyurun, bir dənə sən, bir dənə sən qalmışdın, gəl. Alı bir dənə ana mahnısı. Nə? Bir dənə ana mahnısı. Ay, gəl, rəddi var, hə? İkidir, yələ. İkidə, ikidə ana mahnısı olur. Anamla oynamamışam da, yadından çıxıb başım qarışıb, anamla oynamamışam. Bir dənə
Bir de anamanız alın. Bildim, bildim. Kardeş, bir daha bana kulak olsun. Gidin sakin ye, kaka. Gidin sakin ye. İki deyiz ana Layla demir, ne balasın ha? Sen bana anamanız istiyorsan. Ama yine anamdan oynamıyor. Ha? Kardeş, sen de anamla oynayacaksan bizim anamız ağlamalıdır. Vallahi. Ya çok lan sen bayağıdan mahnı dalıysa mahnı. Mahnı dalıysa mahnı. Ellerimi dağıdıblar. Ha. Sen yapsan sen elimi dağıdıblar. Lan benim ciğerimi dağıdıblar. Mahnı mahnı pile pile ciğerim yok. Ha. Ha cunota üçte buldik. Üçten gel mahnı oynatçı lan daha koltada da. Ha. Ne şey düştü ya lan. Ha ben bir de anam var. Bir de anam. Bunu kimde üç dört derdi? Hamda bir gel de anam. Sen interesli adamsan. Geç de çıkar gidiyor. Ha. Mem anam, bir sene zan olur. Ne zan olur? Mem anamın vaktinde kesir mesir yok idi. Bir zaman ben ne de sancı çeke çeke. Ver. Eziyetle. Üstünde gösterme. Dünyaya getirip. Mem anam. Ver. Sana dünyaya getirip bir sancı bir seçiliyor. Gerdi. Maza. Vay. Anne! Ben. Demeyin, ne demeyin? Erlişman yaktıran ben yuxum gelse sana. Ne o bir de anamansın? Ay kardeş, gece saat 3'de beni evde erim gözleyir. Özü de tapışırıb mənə. Deyir gece ayılsam, el attım, elim sana değmedi, eve gelme. Başa düştü. Ya toy bir anana bacılar oturup bundan da açır ağzına. Ara bir sene bak ha, ben bir sene bak ha. Çalmır ama ne diyeceğim ben ha? Ne diyeceğim, dövdün sen beni. Yıkış ha, dokuz ver diye bana yıkış. Dur, dur, dur. Ha, oy. Dokuz al. Dokuz al. Vay. Ay. Anam yok diyara. Ama bildim anam yok diye gerek bağzana getir anam. Anam da bilmem. Lan ne lakı anam gelsin ya. Anam! Uf! Tiyuf! Mama! Aaa! Azarma değişir mi sen sana? Dur yer de ha! Dur yer de sen! Gelme lan bana. Ana, ana, ana. Nazlan, nazlan. Ooo, böyle gel. Gel de. Gelirem de ay bala. İmkan verdi. Orada arvatlara sağlık deyirdik. Sağlık. Sağlık. Çiğiyor lan az ora. Temiz başını dirip ya. Yani ana deyirem ağzı. Sana, sana sağlık diyen vaktimde. Sağlık deyirem ben. Ya, anam var. Hadi. Ara. Ya, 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 ana, ana, ana. Söyle, ana. Bir daha mı? Ana. Bir daha mı anasını ona da? Sen dur, yok sen gel, gel. Ama bende ciğer kalmadı yok. Geç de dur, anamı yaktı. Ay. Vahid öldü ya lan. Ay vah. Vahid. Ha dur, hoca onu da. Neyini bana dört tane çubuk uzdurmuşsan bir adam bana. Vahid. Vahid. Ha mama. Dur da, mama ne de lan? Dur getirin ki mama. Mama ile mutlar geçip bana bak. Biz bu makardan çıkabiliriz, haberiniz var. Ne, neymiş? Duram lan, halbet dolu var, çıkayı gidiyor. Sağ, sağ, geç. Sen yıkışın. Götür, götür, götür. Getirin. Var, götür, neyim? Kim çıktı kabağımıza hayır? Getirin. Gitti. Çıkar lan. Gitti. Dala kaydı bunu kadar. Dede yatağa kalırım, ben yukup. Kazansın. Ayakta olsun. Ağzın şirin olsun kardeş. Sağ olun. Sağ bir tane yakışı mahnı salın ha. Bir tane yakışı mahnı salın. Kaşay mahnı salın yorum ha. Erden ama. Ha, oynaya he, oynaya. Derdi. Ben seher toya gidecektim oynanın. Ben seher bir sözüm. Yaran ele eyledin ey kardeş. Yakşıca klanet elimdeydi. Sen ne yapsın? Sen neyle çalışsan? Kabal taşıyla bu günle. Nakaramın üç bu güne koydu.
Ana devam eden yaxşı mahnı. Yaxşı kardeş. Yaxşı mahnı. Yaxşı mahnı. Yaxşı mahnı. Bildi, bildi, mən yaxşı mahnı. Bildi, sən üç diye. Asam git. Abi klarnet kızı bir. Kızı bu klarnet. Mən mı vuram, mən mağzıma dilimi yandırır. Hadi. Hadi adamım. Ben mən diyorum, ben pulumam. Neyini sana, neyini sana? Mən yalamın. Ben mən canım. Ben ne bir şafız alayım? Evet. Alamın, desmen ayrılığını. Haydi. Gel. Buraya. Niye, ne olur? Abi buraya. Baş üstü, ben baş üstü. Dilin çıkar sonra gelirim. Ne gayrım? Pulu istedirem, dilimi çıkar. Biraz da çıkar. Buranın akı olan budur. Dilimle çıkardım. Balacadır da, dil bunda. Ben dilimi çıkart, emmi görsün. Sen dilime bakın. Kulağı net yandırır benim dilimi, neyse benim dilimi. Ama bakın da ben dilimi. Kavra. Mal dilini okşuydu, görmedin mi? Kardeş, gedeyim biz, gede üç diye. Tas açsın, tas açsın. İstattım ben, birinizi benden başladı abi. Bacılar mı alırsın? Bacılar? Ben bacımla oynamamışım. Ben. Geçen bir tane. Bacılar var mı? Bildim ben kardeş. Ha vururum gece üçte bacı olur be yani. Üç diye. Bu vakti bacı var. Ben bacımla oynamamışım. Hanım bacısıyla oynuyor. Gel. Ben oynamamışım. Ben de onsuz da koşadı. Daha kim nasılsa dalıca geyeceğim. Hadi ala kalk. Ben bacımla oynamam istiyorum. Ne oynamak istiyorsun? Bacımla oynamak istiyorum. Oynara karışacakmışım ben oynadım da. Ben yazdım. Hem oynuyor. Söyledi. Ben oynamamışım. Bir saat altıda altı. Oynadım adımız bacı kalmayayım. Söyledi. Sen bacın haldeydi. Gelsin oynasın da kardeşler. Da dosta geçmişsen ne kadar, hara doldurursan pul olsun. Bacılar bana çağırsan, ben bacımla oynamak istiyorum. Adam göndermişim, gedifti. Bacımı evden götürürler, gelirler, bırakın. Ben bacımla oynayayım, ben bacımla oynamak istiyorum. Ben bacımla oynadım. Oynamak istiyorum. Her ihtimal bak, klarneti götür benim elimle. Bildim de hemen, siz oynamak istiyorsunuz. Oynamak istiyorsunuz. Ağlamalı bir bak ne? Ben. Elə ki, başım ağlasın. Bu koşadan mən oynat, hər eləyim qurban olum. Həm oynasın, həm ağlasın. Bir az ağladırıq, bir də... Həm oynasın, həm ağlasın. Bu qardaş şimdi belə. O da bacıdır da. Bacıdır. Bacıdır. Həm oynasın, həm ağlasın. Onda belə-belə təhminə zarı verir, Spartak gələndə. Əvvəl ağlamalı, Spartak gəlir gülməli. Mənim gün ortadan biz bu toyda yox, mağarda yox. Gəlib oynayardılar, çıxab gəlir. Üç deyək. Bildim de aynı dediğim. Kardeş saat üç diye, beni evde erim gözleyir. Abi bak, ben oynamak istiyorum. Ben başım... Rahim! Sahil Ecer ha! Cezayla evden götüreceğim işte. Öf başım! Öf başım! Al sana başım! Al sana! Öf başım! Başım olsun. Barata! Barata başım! Bunu ara vermişsem bunu vermemişsem. İnşallah. Bunu samballı adama vereceğim. Bunu samballı yani şey aktarırım. Kardeş. Demişsem bunun geleni vertolyotla olacak. Benim başım göyde gidecek. Bunu da saklamışsın, turşuya koymuşsun bacan, ver gelsin de bunlar. Bir tane yakışı bacılar mahsı, benim başım olursun. Veray da, veray bir tane bacılar mahsı da, veray. Sen... Ay kardeş, ay kardeş. Gece saat üç diye. Seni bir yabır olmayasan seni. Gece saat üçte bizi neye getirirsen bura? İmkan da vermedi niyə eynimizi dəyişəyle qaçaraq davam basıma gəlin. Bir mənim, bunadır. Mənim başım kasetə düşməli. Mənim başım kasetə düşməli. Bildim nə qardaş. Ay qardaş, heç olmasa əvvəlcədən xəbər eləyərdi, nə eynimizi dəyişib gələrdi. Naçınor nə bizi nəyə gətirsən bura? A, gecə saat üçdü, gecə saat üçdə başım Naçınorda var da. Qardaş olaraq yadıva düşmür ki, mənim başım var, bir bazarlıq eləyim, əli dolu gedim, təpiklə qapını döyüm. İçən kimi bacı yada düşür. Sənin malın bacım oynasın. Hələ bir sənəm ha? Elətdir ha! Gecə üç deyə. Bacı, bir üçdə bacı olur.
Dur, yığış da lan. Bırak özümü yüz versin bana. Dur, yığış. Çal bunu. Lazım da lan. Bana rəqqasan sağla. Rəqqasan sağla. Niye sen rəqqasan? Mağarı bu sabit çıkacak başımıza. Abacı bildin mi? Dəlidir kardeşim. Görmüsən bizi nəvit də gətirib oraya. Çalın da kişi de. Çalın da kişi de. Çalın. Dur, var çalma. Bir daha fağla. Bir daha fağla. Buna bu da dözmür. Bana bak, yoruşun. Çıxaq aradan. Yoruşun, çıxaq aradan. Barmağlarım işləmir. Ay, işləməyirsən, buna barmağı da uzay, kardeş. Aa, sağa düşəcək, üç oldu. Qaçaq. Sağa düşəcək, üç oldu. Məni evdə kişi gözləyir. Yaxdırdım, evdə. Məni bıraxmayacaq ev. Ha, nə şü? Deyib, 12 tamam evdə o da. Evdə o? Hə. Ama o sənin evdir, o sənin şabaşıysın. Girən kimi şabası vərgilən ona vəssalam da. Mənə bak, mən. Biz bu mağaradan çıxa bilmirik. Elə bir yer çapaq gəlirsən. Qaçaq, qaçaq. Qaçaq. Gəlin, qaçaq. Qaçırıq. Arxa yol. Qaçırıq, dayanmırıq. Dayanmırıq. Başa düşdüyü. Gəl, çıxar. Gəl, sən qadır alırıq. Sən qadır alırıq. Gəl, gəl, gəl. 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 Bir dənə sən qadır alırıq. Gəl, gəl, gəl. Gəl, gəl, gəl. Sən qadır alırıq. Gəl, gəl, gəl. Ay ay qardaş, görüntülü zəng gəldi. Amerikadan Kur'an istəyən məlum. Əm oğlu yığız, əm oğlu. Bir dən sən götür ola bildin. Ay Zahara dursun, qəhəmiş. Belə bir ola. Belə çöldür. Sən düş mənə bu zalıysan. Sən qardaş, cavab verin. Sən qardaş, bir saniyə, sən başqadır. Əm oğlu yığır, Amerikadan yığır. Bir dənə sən qardaş. Gör nə deyir, gör nə deyir. Buna bax. Bir dənə, bunlara görüntülü bir dənə. Ha bildin mənə qardaş, üçdür. Sən görüntülü bir dənə buna bir dənə yığır. Hardan yığır o? Amerikadan yığır. Alyas qaşlarında. Ha sən əm oğluna başa sal, görən ki. Hə. Onlarda səhərdir, bizdə gecədir. Hələ indi onun başı. O yatıb durub. Başa düşdün. Biz hələ yatmamışıq. Sən qadınlara. Başa düşsən. Ha. Ona bax, ona bax. Vay, durğuz ol. Can. Durğuz. Dur da, vay, dur da. Ha, nə edirik? Sən qadınlara. Mənə bax. Hə. Xoruz da yatıb durub indi ban verəcək. Can. Biz hələ yatmamışıq. Sən başa düşürəm. Aşdı. Sən qadınlara bax, tanış ol, mənim əmbə oğludur. Adı Bayırdır, Bayır. Bir dənə sənin qadınlara. Bayır. Hə. Bu səndən böyükdür, balacadır. Böyükdür. Böyükdür. Hə. Kiçik mənəm. Kiçik sənsən. Hə, sən qadınlarım. Yüngülvari bir dənə, bunu da bir dənə. Harda deyir bu, hardan statdadır? Amerikada, Alyaska ştatında. Orada işləyir. Alyaska? Hə. Yeyin o sənin o soğuk evdə. Pingivinləri yemləyir. Pingivin yemləyir sən? Mən yeyim. Pingivinləri yemləyir. Ağır işlə işləyir, sən qadınlarım. Öpüm, öpüm, öpüm. Sən başına dönərim. Yüngülvari bir şeylə. Hayır, atla! Pingivin yediyən də bizi... Geri saat saxlayıb, saxlaya bilə, bana bak, gel pingüveni dizin. Yoksa, hadi dur dur. Hayır, dur, hadi dur. Hadi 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 dur, hadi dur. Bazı uşağı məktəbə yola salmalıyam. Müəllimə bir-iki dənə ləvazımat deyib. Mənim üçün də sözünüzü oyalım, bu məktəb ləvazımatının oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Bundan başqa, biri-birindən gözəl karandaşlar, pozanlar, qələm yonanlar, markerlər, ofi və saytdan şagirdləri sevindirəcək karandaşlar. Hələ üstəlik ofsayt da İzə nəşriyyatının biri-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə eləyin də, onların hərəsindən 3 dəstə yığın. Mərcim. Evet. Dündən beri senin gönderdiğin sonuçlara çalışıyorum inan. Evet hocam. Erkek faktör, yani male faktör, infertilite, sonsuzluk gibi gözüküyor. Kadına dair aslında bir problem olmadığı için erkeğe yöneleceğiz daha çok. Bu bağlamda seni eşinle beraber tekrar davet etmek istiyorum kliniğimize. Ama hocam problem bende değil de benim arkadaşımda. Enver yine yaptın yapacaksın. Dünden beri var ya şu an ben bunu Enver'e nasıl söyleyeceğim diye düşünüyordum. Tamam o zaman. Tamam oğlum ben deneyeceğiz. Bekliyorum Enver sonuçlarla beraber arkadaşlar. Bizim çok görkemli profesörümüz Banadeya Sonsuzluk Merkezi'nin profesörü Cahangir Mutlu Elcan buradır. Hoş gelmişsiniz. Profesör.
Allah sizə can sağlığı versin və bütün həkimlərimizi Allah qorusun. Həqiqətən də həkimlərsiz həyat çox çətindir. Növbədə səhnəcik haqqında məlumat vermək istəyirəm. Bir də görürsünüz ki, əsasən biz bunu sınırdıq çox vaxt sərnişin daşınmada, avtobusa minirdik, bir tanış görəndə özümüzü yuxuluğa vurur. Yatırdıq ki, onun yolpusunu verməyək. Yəni artıq xarcı da başa düşürsünüz. İndi təsəvvür gətirin ki, belə pul xərcləmək istəməyən ailə restorana gəlib, başqa bir ailəni görüb, dostunu. Onun hesabını verməməkdən ötürü nələrdən keçir, gəlin bir yerə baxaq. Alqışlarınızla. Fikrim qaldı uşağın üstündə. Az yaxşı vəziyyət deyəndə olmadı ki. Ay Allah, görsən yatır. Yatar, yatar, yatar. Arslan müəllim, bir daha hanış olsun. Bir daha hanış olsun, bir daha hanış olsun. Sağ ol, sağ ol qanalarım. Nə tərsiz? Belə salamatsız, siz nə tərsiz? Yaxşı, belə, belə. Yaxşı, yaxşı olasınız, yaxşı olasınız. Sevindim, gördüm, sevindim. Mənim ürəyim açıldı səni görürüm. Mən də. Deyirəm Arslan müəllim, bir vaxtdan soruşmaq istəyirəm. Bu sizin qarajın müdürü yenə dəvə mürvətdir. Nə olar? Deyirəm, sizin qarajın müdürü, yenə həmin o dəvə mürbətdir bizim tanıdığımız. Mürbət, dəvə mürbət, o vaxtda. Deyir, yaman şəxsiyyəsiz insanı deyir. Çox vicdansız, belə nətə deyim, onun bunun haqqına girən, çox belə hörmətsiz, izzətsiz bir insandır. Hamı ondan şikayət edir, bir dənə kişi ondan razı deyil. Qudamdır. Qudu olduq axı oynan. Yox, belə, mən də o sözünə çox inanmadım, amma axır vaxtlar belə fikir verdim ki, düzəlir. Yox, hamıya belə əl açıq, belə vaxtı-vaxtına maaşı verən, yerlər, belə çox hörmətli izzət adamdır. Düş olsun, buradayıq da elə. Biz də, hə, buradayıq. Gedir, hə, yaxşı. Mənə bax, sizin o qarajın müdürünə niyə dəvə mürvət deyirlər? Əz, danışanda tüprə-tüprə danışır. Ona görə, kopya sənin dədən kimi. O, izbəz danışanda elə bir tuşlaqda dayanır sən. Adamı elə çimizdirirdi, kopya sənin dədən. Gör, sən fərrisən. Bayaqdan görmürsən, su qutarmır, elə içirəm də olur. Mənə bax, mənə bax, mama yazdı ki, uşaq yatır. Dur, dur, getdi, dur, dur. Nəcmi də qədər ney? Otur, görməz. Uşaq, uşaq bazdan ağlayacaq, dur, getdi. Nəcə, uşaq söz deyirəm. Ha, nə olur? Dəli sənsən. Mənim durum gedim, bunların da şotum verim indi mən. Oturaq axıra kimi dirəcək, bunlardan sonra çıxaq. Yox, bunların şotum verəcəm indi. Hadi iki dənə sup içiblər də, nə ol be? Nəcə olana bilməyəm, supdan qabaq o Allah bilir, ikraza deyim o. Mən sənə söz deyirəm, elə şey yoxdur, gözlə, dirəcək axıra kimi. Nüş olsun, Arslan müəllim. Sağ ol, sağ ol, qədən ağabım. Belə buradayıq da elə. Biz də buradayıq, hə, buradayıq, hə. Şücayət, şücayət, şücayət. Qaban qaba, qaban qaba. Qonşu yeganə yazıb, yazıb ki, evimizdən bizim evimizə su damır. Dur, getdi, dur, getdi, yerlərə su damır. Nə qədər, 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 qədər. Biz dursaq gərək onların şotunu verək də. Buna bax, yarım por sərəmizə bir məclismişik. Burada da 12 maşot var, düzdür? Mən niyə durum o... Ona bax, ona bax, ona bax, ona bax, ona bax. Say-say qutarmır, ona bax. O şotunu ya mən verim. Otur çağır, qoy biriniz onlar dursun, bizim şotumuzu versin. Bir ev damsın. Az cəhənnəmə damsın, yeməyini də. Sən niyə yemişsin mərcini? Yeyirəm də. Ye da, ye. Sonra deyəcək. Yemişdim, ikinci dəfə də oldu. Az ye dənə, ye, burda. Arslan müəllim, burdayıq da, indi eləcək. Getmişsiniz evə. Ya hələ fikirləşir, görək dalınca nə deyək, arvatdan elə məsləhət təşirik, kabaq deyək, nə deyək, gələk. Patlamiyyə düşərsən, hədə bir də, mələyət o. Burda, aşağıla qabağınıza da. Ay, Ruslan, mama burada özünü öldürür. Deyər uşağın bağrı çatdadı, harada qaldıq. Dur, gedək də, iki dənə suftdur, sən can, dur. Az elə mən uşağa görə çalışıram da. Nə qarım, uşağın baxça pulunu verin bu şotuna. İnteresli adamsa ot aşağı. Səninlə də bir yerə çıxmaq olmur da. Keçən səfərdə avtobusda iş yoldaşım mindi. Gördün ki, iş yoldaşımdır. Onu da pulun verməlisən. Düşmədin ki, düşmədin. Fır-fır şəhəri fırlandıq. Az mən... Beş quruq fırlandıq. Az mən işə bankı ilə yemək aparan adamam. Mənim hansı bankama yaraşır onun şotunu vermək. Bax, siz nəsilliyicə kırılsasınız. Yax, sən nəsilliyicə. Kırılsasınız hamımız. Yadımdan çıxmayıb, nişan xonçama da o sasulkalar qoymuşdunuz da. Özə nanəlisinə. Neynədim, bildin də neynədim? Neynədim? Apardım, qarışqa yuvasına töşdüm. Qarışqalar da yaxın durmadı o sasulkalara. Az qarışqa neynir, az nanəli sasulkanı.
Onun kabanı koy, iris görün oyun çıxadır. İnteresli adamsan sen. Şücayet, şücayet. Yegane yazır. Deyir ki, tadammır, əməlli başlı şırha şıraxır. Dur gedek, dur gedek. Az dırdırdı, ahsın qanı onun ərinin belində olsa ərilik vardı. Qoy, üstün üstün, bəlkə xeyir oldu da, o da. Şücayet, gedek de. Bax, sən həmişə beləsən. Keçən dəfə toyda şəkil çəkdirdik oturduğumuz stolda. Elə ki, gördün uzaqdan fotoğraf yaxınlaşır, durdun çıxdın foyaya. Mənim şəkilimin pulunu xalxın kişiləri verdi, niyə? Mən o kişilərin atanıram, mən onların pulunu verim. Birinci zəbədə oturmuşdum. Öyle şakka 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 etdilər, mən atanıram onları. Nə vaxt görəcəm bir də onları? Yeməyini. Aslında yemişsən yeməyini. Dedi, yeyirəm, amma yeganə mənə burada daha çox yedizdirir. Nə hazır, burada hələ, hələ. Elə, belə, laf elə, dayan görə, hə, dayan görəm, hə. Bu söz, hə, nədir ki, dayan görəm, hə, hazır, heç boş şeydir. Bunun üçündən müdürüm mənə 10 dəfə deyir, nə olsun? Sən al, öyrəş gəlirsən, mən alışqan deyirəm bir eşitlərə. Rahat ol, rahat ol, rahat ol. Yerəm, qardaş. Hacan. Görəsən, restoran səhərə kim işləyir? Hacan. Səhərə kim işləyər bura? Ya, bunu... Oturmaq istəyir, gel, səhərə kimi. Altını da atda çıxarım. Niyə qar olsan ki? Yox. Elə... Havamızı dəyişirik. Ha, biz də elə oturmuşuq elə də. Direk, direk görürüm. Nə deyək, hələ fikirləşir ya Rüstan müəllim, görək, nə deyək, nə deməyək. Buranın kəbabı yanım tərtiyilə, yaman tərtiyilə. Mərcun qutardı. Ya, mərcun qutarıb, hə, fikirləşir. Olur, o get-gedə. Ay, Rüstan, mama özünü öldürdü axı. Deyər uşaq ağlaya-ağlaya ana-ana deyir. Dur, getdik də. Dinən gəlir, dinəşimlər. Baxıra kimi, sənin kimi kırırsa, rast gəldiyim gün başıma Ay Şücayət, ay Şücayət, bəlkə onlar neçə saat oturacaqlar, elə xalqın evini su basacaq, ey. Sən buranın şotunu vermək istəmirsən, ora gedib o evin remontunu şotunu verəsən. Əzdi, yaxşı dana, yaxşı dana. O deyməyini da, nə lazım sənin? Nə yeymi, da yedim qutardım da mərcini. Mən onun şotunu verməliyəm, qoy mənim şotunu versin. O sənə niyə? Nə yeyim, dana nə yeyim? Azdi, dana bunu niyə yemirsən? İnəksən, inək də, ged ha, yeməyini yiyirsən. Məllim. Bəli. Xahiş edirəm, bizdə kassa bağlanır, hesabı ödəyərdiniz də. Buraya gəl, buraya gəl. Necə? Sən oturmuşuq, çörəyimizi yürün, gəl, orada müəllim var da, gəl, onun yaxınlaş ona. Yox, o deyil. Yer müəllimi yanına, yeri. Hesabı ödəyin, kassanı bağlayırıq. Bildim də, müəllim verir, o müəllim verir, yeri. O verir də, yeri. Yox, mən sizdən hesab istəyirəm, onlardan yox. Hə, biz oturmuşuq, elə problem yoxdur, yeri də, ora gəl, verir. Hara yeş? Ora müəllimə yaxınlaş. Dinən şotu verəcək. Məllim. Sən nəndi? Yek. Ay, məllim. Yeməyini, sadə elə bu yeməyini. Sən nəndi? Məni bir də şəhərə çıxın. Məllim. Yedir ək! Yeyəm, nana. Məllim. Ay, məllim. Üzr istəyəm, siz şıllağı niyə atırsınız? Bir dəqiqə deyərəm, bir dəqiqə dən görəm, nə deyərəm buna? Məllim. Sizdən masatı nə var? Nə istəyəm? Nə istəyəm? Hesab. Nə hesab? Nə hesab? Kassa bağlanır hesabı. Görürsən ki, yevsirik da, yeri şot ondan al da, yeri. Yeri buradan, yeri. İç buradan, yeri. Yeri. Yeri cəhənnəm oldu, haa. Yeri, yeri. Hah, kəvaflardan ver də, hə, buradayım. Çaydan zaten ver, görək burada. Məlim, çox üzr istəyirəm sizdən, hesabı ödəyin. Gidirləm, sənə verəm. Bunu sən söyləyəm, çox söyləyəm. O verəcək. Yox, siz ödəyin hesabınızı, biz bağlayaq da kassanı bağlamaq. Problem yox, deyəmir, Nədir o? Allah. Hesabı xahiş edəm, ödəyin. Biz kassan... Verir də o, verir də, verir o, verir də. Nə zəmləkdirsən məni? Aşı, mən qalmışam ortalıqda, yəni bir hesabı verim, kassanı bərdən çıxa gedək də. Nə hesabı? Nə? Nə olub? Ay, ayıb olar, ayıb sən məlim. Mən olan yerdə siz əlinizi cimizə atasınız. Yəni, mən sizdən incəyərəm. Haa! Haa, belə şövmə olar, ayıb sən məlim. Haa, yox, sən ol. Haa, bir dəqiqə. Haa, orada ki. Sən ol incəyərəm. Haa, eləmə. Sən ol incəyərəm. Sən ol məndə. Sən ol incəyərəm. Sən ol məndə. Haa, dur. Qaqa canım, deyirəm. Bu dəqiqə pul nə qədər isən var məndə. Ayıb olar, ey. Ay, yox, Arslan müəllim. Sən də dollardın, məndə malaq. Arslan müəllim, mənim 54 yaşım var, mənim ömrümün yarısı şot vermələrdə keçib. Sən məni şotdan qoq, deyirəm şot mənlikdə. Deyirəm şot mənlikdə de, məni mənlikdə, burada başqa söhbət eləmə də. Yox, mənlikdə. Burada o da, burada o, gel. Mənlikdə. Burada o da. Aşı, bir dəqiqə deyirəm, bu nədir, tenis topu kimi. Oradan oraxdır, bu buradan bıraxdır. Hesabı ödün. Bir dəqiqə deyə. Mən ondan hesab istəyirəm. Mənə deyir ki, mən öz hesabımı ödəsəm, görək onların da hesabını ödəyim. Ayıb olar. Bəli, ona görə hesab vermir bəli. Həmə elə söz deyir. Bəli. Yəki oğlan. Yəki zarafat edir. Rüstan müəllim, yaxşı zarafat tarafat. Ayıb də, yox, ayıb. Sən ol, bir dəqiqə. Ayıb, bir dəqiqə. Bir dəqiqə, sən. Qardaşcan. Sən ol, salacam səki sənə təpin oqda. Yəri qırağa dur. Yəri qırağa dur. Elə şey yox. Sən ol, deyirəm mənlikdir.
Deyirəm Məlik də, bir dənə sən, iki dəqiqəlik qırağa dur, bir dəqiqə gözlə. Yox, yox. Nə qədər ribaş ol, nə qədər? Nə qədər? Məlikdir ki, mənliyidir. Nə qədər ribaş ol, nə qədər iş ol? Siz orada 170, burada 12. Deyirəm, ayıq da, mənə ağızdan kəlmə çıxsa, hə. Məlim ödəyir. Kizə dəqiqəlik, tuvaletə dəyək gəlirəm, kizə dəqiqəlik. Kizə dəqiqəlik, kizə dəqiqəlik. Baya nətər sancılandım, gözü gəlləm, gözü gəlləm. Məlim, gözü. Sizin tuvaletiniz burada qalmışdı. Ay, bacı, ay xanım. Bunlar bir-birlərinin hesabını vermək istəmirlər, ona görə min cür hoqqa verirlər. Gəlin, özümüz verək hesabı həll eləyək, çıxaq gedək də. Mənim uşağım mamagilə qoymuşam, orada ağlayır, özünü öldürür. İnanırsınız, mənim qonşumun da evin subası. Yazıb mənə ki, day Titanik kimi ər-arvat taxtadan yapışıb qalmışıq evdə. Batmamış özümü çatdırım. Gəlin, hesabımızı verək. Gəl, bizdə nə qədər idi, qardaş? 170 manat. Aha. 170. Bizdə nə qədər idi? Sizdə 12 manat. Allah, buyur. Bu 10, bu da 5, 3 manat çayı boy qalsın. Gəl. Sağ. Gəl. Sağ ol. Çox sağ ol. Çox sağ ol. Qardaşlar. Ayvalar, Arslanlar, Ayvalar. Qardaşlar, sən ol Ayvalar. Qardaşlar. Kimizin sana Ayvalar? Sən ol Ayv. Arslanlar. Ölməmişəm ki. Arslanlar, buna çoxdu qarnınız, Arslanlar. Məndə olur, hə, məndə olur. Deyirəm Ayvalar da, yəni. Arslanlar. Sən ol Ayv. Arslanlar. Qardaşlar Ayv. Arslanlar, deyirəm Ayvalar da, Arslanlar. Usta. Bu nədir? Ay Ruslan, yaxşı da hesab ödənildi. Kümür. Kümür. Kişilər. Evi su bastı, düş qabağıma getdik. Usam alım, nəsə istəyirəmədi, belə dang elədi. Dang nədir? Dang elədi. Gəl, uşağın ürəyi patladı, gəl. Sponsorumuz şassi avto ehtiyat hissələri mağazalarıdır. Şassi mağazalar şəbəkəsi Denkerman, JP Group, Ashika brendlərinin askı sistem və əyləc sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Kreditlə də əldə eləyə bilərsiniz. Şassi, illərin təcrübəsi. Dostlar, tıklayın, tıklayın ekranı. Qaynanaya bax, qaynana şir atır, qaynana şir atır. Sağ ol, qaynana. Nə olub, acancırı, nə olub? Hədə şirin biri də gəldi, nə olacaq? Hə? Suda gəlmir, filtrdə xarab olub. Bala, qarnının ağrısı, Slavyanka. Gədəbəyin bulaqlarından yığılan mineral təbii su. Hı? Çox alardın da, bəs sabah nə içəcək? Sabah sən görəcək, gəlib çatdıracaqlar. Çatdırılma da var. Aa, nə gözəl. Onda sən belə elə, bu sulardan bir ikisini apar, get mətbəxtə çayını doldur, qəşəng çay dəmlə, çay içim. Yaxşı. Təşəkkürləri bildirim, sonra aktorları çağıracağım, dəvət eləyəcəm. Elmola öz təşəkkürümüz var, bir dənə alqışlar gedir. Azerko musiqi alətləri dükanına. Xayiş edəm, təşəkkürlərinizi bildirim. Və Arzumun butiki. Alqışlar. Və aktorlarımız Həsrət Həsrətov. Mənsur Şərif. İlkin Misyəlli. Zarina Qurbanova. Xəyalə Quliyeva. Mələk Kazımova. Ənvər Abbasov. Müşfik Şahverdi. Və Gülzar Əşrəfova. Nican Rəhimov. Və dostlar, sizlə sağollaşırıq. Yenə də öz vaxtımızda sizlə görüşmək ümidinə. Sağ olun, salamat qalın. Sağ olun, dostlar. Thank you.